Bismillahirrahmanirrahim. Aziz və hörmətli mümin qardaşlar və müminə bacılar, yenə özümü və siz əziz qardaşları, müminləri və bacıları ilahi təqvaya, təqvalı olmağa dəvət edirəm. Tarixin ən acı günlərindən biri də bu gündür. Rəbiyəvvəl ayının biridir ki, Həzrəti Peyğəmbərdən sonra Həzrəti Zəhra Salamullah Əleyhanın evinə hücum gətdilər. Peyğəmbərdən sonra Əhl-i Beytin qapısını yandırdılar. O qapı ki, Cəbrail əleyhissalam gələrdi, durardı o qapının ağzında, deyərdi, Əssəlamu aleykum, ya əhləl beytin nubuvvə. Salam olsun sizə, ey Peyğəmbərin ailəsi. O qapı ki, Mələkül Mövt oraya girməzdi, Əzrail əleyhissalam o qapıya hörmət eləyərdi. Amma bir neçə müddətdən sonraki Peyğəmbər dünyasında yaşayandan sonra o qapıya hücum gətdilər və o qapıyı yandırdılar. Tarixin ən acı günlərindəndir və o günlərin müsibətidir ki, bugün müsəlmanlar yaşayırlar. İmam Sadiq əleyhissalam buyurur, qiyamətə qədər tökülən qanlarda xilafəti qəsb eləyən insanlar şərikdirlər. Müsəlmanların bugünkü çətinliklərinin hamısı Peyğəmbərdən sonra Əleyhissalamın vilayətinin qəbul olunmamağıdır. Və bugün də müsəlmanlar tövbə edib o vilayətə qayıtmamaqlarına görə bu musibətlər onların başındadır. İlahi rəhbəri tərk eləmək, İlahi rəhbərdən qaçmaq böyük fitnələrə düşmək deməkdir. Xanım Zəhra Salamullah əleyhə buyurdu, dedi, əgər mənim həyat yoldaşım Əliyi tərk eləsəniz, and olsun Allaha, sizi Allah bundan böyük fitnələrə salacaq. Muaviyənin fitnəsinə düşdülər. Muaviyədən sonra Yezid gəldi hakimiyyətə, Kərbəla hadisəsi və ondan sonra Mədinənin yandırılmağı. Əgər imamətin qədrini insan bilməsə, vilayətin qədrini bilməsə, Allah Taala onu dünya və axirətdə əzab içində qoyar. Əhl-i Beytin sevgisi şərtdir, əziz qardaşlar. Əhl-i Beyti sevmək Allah tərəfindən bizə vacib olan bir əmrdir. Amma Əhl-i Beyti sevməyin şərtləri var. Əgər bir adam özünü Əhl-i Beytə nisbət verirsə də, rivayətlərdə o sevginin şərti var. Olmaz o sevgi quru dillə həyata keçə. Böyük üstadlardan biri Muhsin Qiraəti. Məşhur üstaddır. Quran müfəssiridir, xətibdir. Neçə illərdir televizorda proqramı var. Bir gündür evdəndir. Çıxanda uşaq deyə mənə peçeniyə tapşırdı, bir qalit tapşırdı. Getdim deyə nə isə yadımdan çıxdı, qayıtdım deyir, öpdüm, qucaqladım, hər sözündən birdir, mənə deyirdi ki, mənim qalitim necə oldu, hər sözündən bir. Deyir, düşündüm, yox, sevgi, məhəbbət dillə yox, əməllə olur. Çünki mən bu uşaq mənə tapşırdığını mən almamışam. Baxmayaraq ki, mən bunu öpürəm, mən bunu bağrıma basıram, bu gənə iki dəqiqədən bir deyir ki, mənim qalitim necə oldu. Ona görə Əhl-i Beyti sevməyin şərtləri var, Əhl-i Beyti sevməyin dildə olmaz. Hədislərdə var Əhl-i Beyti sevməyin şərtlərindən. Əli əleyhissalam buyurur ki, mən əhəbbəna fəliyəməl bi əməlina vəliyəl vəliyyətəl cəlbəb əlvərə.
Əleyhissalam buyurur, əgər bir nəfər deyir, bizi sevə deyir, gəlir əməlləri bizim əməli oxşuyor. Və təqva əhli ola. Çünki Kərbəlaya gedib, Məşədə gedib, Həccə gedib, Ərbəinə gedib. Bunların heç hası Əhl-i Beytin sevgi şərti deyil. İstəyir 10 dəfə Kərbəlaya ged, istəyir 100 dəfə Həccə ged, 40 dəfə də Ərbəinə ged. Əgər sənin əməllərin Əhl-i Beytin əməllərinə oxşamaysa da və Allahın haram halallarına riayət eləməsənsə da onun heç bir faydası yoxdur. Əleyhissalam buyurur, əgər bir nəfər deyir, bizi sevirsə də, bizim sevgimizin şərti budur ki, bizim əməllərimizdən gələk görə və təqvalı ola. Başqa bir şərti budur ki, hədislərdə var, Əhl-i Beyt əleyhimussalamın dostlarını da insan gələk sevə. Onların ki, sevgisi vacibdir. Bəzi adamlar görürsün ki, Peyğəmbəri sevirlər. Amma Peyğəmbərin buyurduğu bəzi şəxsləri sevmirlər. Onlardan Əhl-i Beyt dostları olmadı. Necə ki, tarixdə olmadı. Peyğəmbəri sevdilər, Peyğəmbərin risalətini qəbul edilər. Peyğəmbərdən sonra o kəslər ki, gələk sevliydi, onları sevmədilər. Əleyhissalam buyuruyor, bizim sevgimizin şərtlərindən biri də budur ki, bizim dostlarımızı da gələk sevəsiniz və bizim düşmənlərimizdən də uzaq olasınız. Və zaman görürsən ki, Əhl-i Beytin yolunu gedir, Əhl-i Beytin xəttindədir, amma görürsən ki, o kəslərlə oturubdurur ki, onları nə Əhl-i Beyt sevərdi, onları nə Allah sevərdi, o kəslərlə ünsiyyətdədir. Əleyhissalam buyurur, Əhl-i Beytin sevgisinin ikinci şərti budur ki, bizim dostlarımızı sevəsiniz və düşmənlərimizdən də uzaq durasınız. Bəzi sirrləri adam gələk hər yerdə danışmıyor. Əleyhissalam buyurur, bizim sevgimizin şərtlərindən biri də budur ki, bizim sözlərimizi naməhrəm adamlara gələk deməyəsiniz. O sirrlər ki, sizin öz aranızdadır, iki dostun arasında baş verir, beş dostun arasında baş verir, onları gələk üzərə çıxartmayasınız, aləmlə bir eləməyəsiniz. Çünki biz özümüz bəzi adamların bizim üstümüzə hücum gətirməyinə səbəbkar oluruq, əziz qardaşlar. Gələk elə şeylərə biz səbəbkar olmayaq. Və şərtlərindən biri budur ki, Əhl-i Beyt əleyhimussalamı sevməyin, biz gələk məhrumiyyətlərə hazır olaq. Kim ki, Əhl-i Beyt əleyhissalamın dostluğunu, sevgisini iddia eləyirsə də, o gələk məhrumiyyətlərə hazır olaq. Tarixə baxın, nə qədərə misal vurmaq olar, doludur. Əbu Zər-i Qəffari, Əlinin sevgisinə görə Rəbəzədə can verdi. Özü, qızı, Həzrəti Əlinin vilayətinə görə, məhəbbətinə görə, Əhl-i Beytin sevgisinə görə malik əşlər zəhərləndi. Və çox misallar vurmaq olar. Hücr ibn-i Udey və kimlər. Ona görə Əhl-i Beytin sevgisi dildə olmaz. Əhl-i Beytin sevgisinin şərtləri var ki, rivayətlər onu bəyan edir. Biri budur ki, Əleyhissalam buyurur, bizi sevən gələk, bizim əməllərimizə öz əməllərini oxşada, təqvalı ola, bizim dostlarımızı sevə, düşmənlərimizdən uzaq dura və buyurur ki, məhrumiyyətlərə gəlir hazır ola. Bəzi şeylər var ki, Əhl-i Beyt dostlarını Allah-u Teala imtihana çəkir, sınağa çəkir. Tarixdə görürsən ki, o kəslər ki, adları qızıl hərflərlə tarixə yazıldı, onlar Əhl-i Beytin məhəbbətinə görə çox şeylərdən məhrum oldular.